Rusiya silahlı qüvvələrinin Ukraynada itirdiyi qüvvələrin yeni sayı məlum olub. Bu barədə Ukrayna silahlı qüvvələrinin baş qərargahı məlumat yayıb. Bildirilib ki, indiyə deyə Rusiyanın 17 min hərbiçisi zərərsizləşdirilib. Hücum eləyən tərəfin 586 ədəd tankı, 1699 ədəd zirehli döyüş maşını, 302 ədəd artilleriya sistemi, 95 ədəd RIAS, 54 hava hücumundan müdafiə sistemi, 123 ədəd hərbi təyyarəsi, 127 ədəd helikopteri, 1150 ədəd nəqliyyat vasitəsi, 7 ədəd gəmi katir, 73 ədəd yanacaq çəni, 66 ədəd dronu, 21 ədəd xüsusi texnikası və 4 operativ taktiki raket kompleksi məhv edilib.